Peyğəmbərlərin xüsusiyyətləri. Qeyd olunanlardan məlum olur ki, Allah öz qeybi təlimləri ilə bəndələrindən bəzilərini bəşəriyyətin xoşbəxtliyinə təminat verən qanun və marifləri yiyələndirməli və onları insanlara doğru göndərməlidir. İlahi vəhin daşıyıcıları olan insanlar Peyğəmbərlər və ya Allah elçiləri adlanırlar. Allah tərəfindən insanlara doğru gələn xəbərlərin məcmusuna din deyilir. Peyğəmbərlər bu xüsusiyyətlərə malik olmalıdırlar. 1. Onlara əmr olunan işləri yerinə yetirməkdə xətadan uzaq və masum olmalıdırlar. Allah tərəfindən əldə etdikləri səhvə yol vermədən, xataya düşər olmadan cəmata çatdırıla bilsin deyə, onlarda heç bir unutqanlıq və s. zihni çatışmazlıqlar olmamalıdır. 2. Onlar öz əməl və danışıqlarında da günah və xətadan uzaq olmalıdırlar. Əks təqdirdə onların təbliğlərinin təsiri olmayacaqdır. Ona görə ki, sözü ilə əməli düz gəlməyən insanların sözünün cəmaat arasında heç bir dəyəri yoxdur. Hətta bəzən belə şəxslərin əməlləri onların yalancılıqlarına bir dəlil olur. İrad tutulur ki, əgər bu şəxs düz deyirdisə, nəyə görə dediklərinə özü əməl etmirdi? Bu iki məsələni bir yerdə belə xülasə etmək olar. Təbliğin düzgün və təsirli olması üçün Peyğəmbərlər xəta və günahdan uzaq olmalıdırlar. Allah öz kəlamında da həmin məsələyə işarə edərək buyurur. O Allah ki, qeyb onun yanındadır. Heç kəsi öz qeybinə müsəllət eləməz. Yalnız o kəsləri müsəllət edər ki, Allah onları bu iş üçün bəyənmiş olsun. Belə olan halda, mütəal Allah onu nəzarət altında saxlayır ki, öz sözlərini artırıb əksiltmədən cəmaata çatdırılsın. Cin surəsi 26-28-ci ayələr. Və üçüncü, iffət, şücayət, ədalət və s. kimi əxlaqi fəzilətlərə, insani keyfiyyətlərə malik olmalıdırlar. Çünki bunların hamısı bəyənilən sifətlərdən sayılır və hər növ günahdan, xətadan uzaq olan, dinə kamil surətdə itaət edən bir şəxs heç vaxt rəzil sifətlərə alidə olmaz. Tarixi nöqtəyi nəzərdən, insanların arasında bəzi peyğəmbərlərin olması və insanları Allaha doğru dəvət etməsi aydın bir məsələdir. Lakin bununla belə, onların həyatına aid olan tarixi məlumatlar kifayət qədər yetərli deyildir. Yalnız Həzrət Muhammədin sallallahu aleyhi və aleyhi və səlləmin həyat tarixində heç bir anlaşılmazlıq və məamma yoxdur. O Həzrətə nazil olan səmavi kitab, ali dini marif və məqsədləri ehtifa edən Qurani Kərim, keçmiş peyğəmbərlərin dəvət məsələsini aydınlaşdırmış, onların hədəf və məqsədlərini bəyan etmişdir. Bu müqəddəs kitab aşkar şəkildə buyurur ki, Allah tərəfindən insanları hidayət etmək üçün çoxlu peyğəmbərlər göndərilmiş, onların hamısı bir nəfər kimi insanları tövhidə və haqq dinə dəvət etmişlər. Belə ki, Allah buyurur, səndən öncə hər hansı bir peyğəmbəri göndərmişiksə, ona məndən başqa heç bir məbud yoxdur, yalnız mənə ibadət edin, deyə vəhy etmişik. Ənbiya surəsi 25-ci ayə. Ulul Əzm və digər peyğəmbərlər. Səmavi kitaba və müstəqil dini təlimlərə malik olan peyğəmbərlər 5 nəfər olmuşdur. Onlar bu ayədə belə bəyan olunur. Ya Peyğəmbər, Allah dini qoruyub saxlayın, ona düzgün riayət edin, dində ayrılığa düşməyin, deyə Nuh'a tövsiyə etdiyini, sənə vəh buyurduğunu, İbrahimə, Musaya və İsa'ya tövsiyə etdiyini dində sizin üçün də qanuni etdi. Şura surəsi 13-cü ayə. Bu ayədə Həzrət Nuh, İbrahim, Musa, İsa və Muhammed sallallahu aleyhi və aleyhi və səlləmin adı çəkilir. Bu 5 peyğəmbər kitab və şəriət sahibi olduqlarına görə Ulul Əzm peyğəmbərlər adlanırlar. Amma bəşəriyyətin düz yola hidayəti üçün göndərilən peyğəmbərlər bu 5 nəfərlə bitmir.
Her ümmetten bir peygamber olmuştur. Allah tarafından insanlara çoklu peygamberler gönderilmiştir ki, Kur'an'da onlardan yalnız 25'inin adı çekilir. Allah Teala buyurur, onlardan bazılarının efalatlarını sana dedik, bazılarını ise demedik. Başka bir ayada buyurulur, her bir ümmet için Resul vardır. Diğer bir ayada ise böyle buyurulur, her bir kavim için bir hidayet eden vardır. Ulul azm peygamberlerin her birinden sonra gelen peygamber, insanları hemen evvelki peygamberin şeriatına davet etmiş ve bununla da besat ve ilahi davet devam etmiştir. Nihayet Allah Hazreti Muhammed İbni Abdullah'ı sallallahu aleyhi ve aleyhi ve sellem'i peygamberliği hatmetmek, son ilahi gösterişleri ve en kamil dini kayda kanunları cemaate çatdırmak için seçti. Ve onun semavi kitabı, semavi kitapların sonuncusu oldu. Nəticədə o Həzrətin dini qiyamətə kimi əbədi, şəriəti isə həmişə qüvvədə qalacaqdır.